Yaş 31, etnik Azərbaycanlı. İmkanlı xanımlar maraqlandırmır? Yaşınız uyğun gəlir. O mənada ki, bir-birinizi tez başa düşərsiniz. Tikinti daşınmaz əmlak şirkətində xırda işçidir. Lap uyğundur məncə. Cəsmin deyək, gözdə yox da demə. Bir saat ərzində özüm sən bileti alacağım. Mike, qulaq as, gecikirəm, gedməliyim. Necə? Hara gedməliyim? Şəkil göndərək, özünü də dəvət eləyək bura. Bəxtini sunma, Mike. Sən də kiminsə arzusu ola bilərsən. Aydan, həyatda tamam başqa cürsən. Nə gözəl təsadüf. Cəhənnəm olurdu. Cavabsız sual çoxdu. Təəccübləndirdi məni. Sən idin mənə deyən varlıları puluna görə yox, onları zəngin eləyən keyfiyyətlərinə görə sevirlər. Götürürsünüz Mike-ı, 3-4 günlük gedirsiniz rayona. Həm havanızı dəyişərsiniz, həm də artıq gözdən qulaqdan uzaq olarsınız. Sizin oruzda. I love you. Bu Mike çox sadəlöv adamdır. Mən də otanmaz utanmaz yalan danışıram. Aysin, belə başa düşürəm, biz ikimiz də bir oyunun iştirakçısıyıq. Oyun dediyin həyatdır. Həyatın da ən böyük yalanı sevgidir.